Qay Yuli Sezar. Gənc Yuli Sezar dəniz quldurları tərəfindən əsir götürülmüş və başı üçün 20 talant istənilmişdi. Sezar ucuz qiymətləndirilməsindən əsəbləşib məbləği 50 talanta yüksəltmişdi. Quldurların əlindən azadlığa çıxan kimi gəmi ilə arxaları ilə düşüb quldurları tutub edam etmişdi. Sezar epilepsiyadan əziyyət çəkirdi. İndiki dövrə qədər istifadə etdiyimiz Yulian təqvimini Qay Yuli Sezar tərtib etmişdi. Qətlində iştirak edən Brut ailəsinə çox yaxın biri imiş. Sezar seyrələn saçlarını gizlətmək üçün dəfnə yarpağından çələng qoyurdu. Sezar ölümündən öncə siması pul sikkəsində olan ilk Romalı olub. Öldüyü gün göydə kometa görülüb. Romalılar kometaya Sezar'ın ulduzu adı veriblər.